Elm adamları nanoteknologiya sayəsində kimyoterapiyaya alternativ ola biləcək molekulyar çəkicilər adlanan xərçəng müalicəsi üsulu hazırlayıblar. Medicalmedia.az xəbər verir ki, sözü gedən müalicənin kimyoterapiya ilə müqayisədə daha az yan təsirlərə səbəb olacağı bildirilib. Texasdakı Rice Universitetinin tədqiqatçıları tərəfindən hazırlanmış molekulyar çəkicilər adlandırılan üsul şişləri aradan qaldırmaq üçün istifadə edilə bilər. Bu metod zamanı tibbi görüntüləmə prosedurlarında istifadə edilən bənzər bir siyanin boyası bədənə vurulur. Bu boya xərçəng hüceyrəsinə bağlandıqdan sonra ona zərər vermədən bədənə dərindən nüfuz edə bilən infraqırmızı işıqla aktivləşir. Bu siqnallar xərçəng hüceyrəsində vibrasiya yaradır və hüceyrə membranının qopmasına səbəb olaraq xərçəngi məhv edir. Araşdırmanın aparıcı müəllifi Siseron Ayala Orozco texnologiyanın hələlik yalnız sıçanlar üzərində sınaqdan keçirildiyini və prinsipcə işlədiyini bildirib. Akademik bildirib ki, insanlar üzərində təcrübələr ancaq illər sonra aparıla bilər. Tədqiqatçı bu texnologiyanın bədəndəki xərçəng hüceyrələrinin qalıqlarını aşkar etmək üçün də istifadə oluna bilməsi üçün araşdırmaların davam etdiyini bildirib.